Azərbaycan aşıq sənəti şifahi ənənəli Azərbaycan musiqi mədəniyyətinin ən qədim sahələrindən biri olan aşıq sənətinin mühüm tərkib hissəsidir. Aşıq sənətində musiqi, poeziya, təhkiyə, rəqs, pantomima, teatr sənəti elementləri üzvü şəkildə birləşmişdir. Aşıq şeirinin janrları olan qoşma, gəraylı, müxəmməs, ustadnamə, qıfılbəndlə yanaşı qoşmanın təzini, cığalı təzini növlərindən ibarətdir. Sənətkarlıq xüsusiyyətinə görə aşıqlar üç yerə bölünür. Ustad aşıqlar, ifaçı aşıqlar və şair aşıqlar. Aşıq sənətinin böyük yaradıcılıq kamilliyini göstərən güclü səbəblərdən biri də dastan yaradıcılığıdır. Dastan çoxhissəli ədəbi musiqi əsərdir. Dastanın məzmunu nağıl şəklində göstərilir. Dastandakı qəhrəmanların monoloqları musiqili epizod kimi verilir. Bunlardan qəhrəmani xarakter daşıyan Dədə Qorqud, Qara Məlik, Qaçaq Nəbi, Koroğlu, Səttar xan, lirik romantik xarakter daşıyan Aşıq Qərib, Əsli və Kərəm, Şah İsmailı misal göstərmək olar. Aşıq havaları bu mövzularla bağlıdır. Təcnis və divani. Coğrafi yer adları ilə bağlı olanlar da bunlardır. Borçalı, İravan, Göyçə və Şirvan. İgidli haqqında olanlar da bunlardır. Yahramani, Cəngi və Misri. Tarixi və əfsanəvi qəhrəman aşıqlarımız bunlardır. Koroğlu, Qaçaq Nəbi, Kərəm, Aşıq Bəhmə, Şah İsmail Xətai. Düşen sözlerini okuyup soruşurlar. Ələsgər babam bu şehrin nə vaxt yazıb? Deyirəm, ay bala, Ələsgər babam yazı pozu tanımazdı. Sinədən deyərdi. Elə ki, sazını əlimə götürürəm, görürəm, yana oxuyursan. Abbas Farqanlı, Dilqəm, Ələsgər bir saza nə qədər dastan yarattı. Eşqin qüdrəti ilə yaşayan kəslər əqlin qüdrəti ilə kəmala çatdı. Ələsgər babam